بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على اشرف الانبياء والمرسلين نبينا محمد وعلى اله وصحبه اجمعين اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما اما بعد <laughs> اعزب değerli kardeşler en mühim mevzulardan biri de insanın ibadetten bağlı olduğu mevzuları bilmesidir ibadet mühimdir verib qulu üçün, sadiq bir mömin üçün ən əzəmətli şey nədir onun üçün? Onun ibadətləridir. Yəni ibadətlərin qurduğu kim bəkin başqa bir şeyə qormur. Çünki bu ibadətlərin qəbul olması ilə dünya və axirat xoşbəxtliyini əldə edəcək. Ona görə insan ibadətlə bağlı olan məsələləri mütləq bilməlidir. Çünki insan nə üçün yaradılıb? İbadət üçün. Allahu Taala məxluqatı, cinləri və insanları yalnız ona ibadət etsinlər deyə yaradıb. Yəni biçmək üçün, nə bilim, əylənmək üçün, boş-boş vaxt keçirmək üçün yox. Allah təala ibadət eləmək üçün. Allahı tanımaq üçün Allah təala öz məxluqatı, öz məxluqatını yaradıb. Cinləri və insanları yaradıb və onlara da ibadət etməyə əmr eləyib. İstər bu ibadətlər vacib ibadətlər olsun, istərsə də müstəhab ibadətlər olsun. Ona görə də əziz qardaşlar, bir müsəlmanın ibadətlə bağlı olan bəzi məsələləri bilməsi mühümdür. Və inşallah bu günki dərsimizdə ondan danışacağıq. Şeyx Salihisindir. Hafizahullah, Allah onu qorusun. Şeyx lösəm Mütemmiyan al-Ubudiyyah, yəni qulluq adlı kitabını şərh edərkən dərsin əvvəlində ibadətlə bağlı 10 dənə qaydaya toxunur. Mühim bir şeydir. İbadətlə bağlı olan 10 dənə qayda. İnşallah biz də bu dərsdə inşallah bu şeyxinin dərslərindən istifadə edərək bu, onun qaydalarını oxuyacağıq. Deməli qardaşlar, ibadətlə bağlı olan 10 dənə qayda 1-ci qayda. İbadətin 2 dənə qeydi var. Yəni nə deməkdir? İbn Teymiyyə Rəhiməhullah bunu qeyd edib. Dedik ki, tərifdə ibadətin tərifin kim bilir? Tərifdən götürülmüş bu bu qaydadır. Ha? Bəli, Allahın sevdiyi və razı qaldığı söz və əməllər. Və əməllər. Bu qayda bu tərifdən götürülüb. Allahın sevdiyi və razı qaldığı söz və əməllər. Bu zaman edən ümumə ada nə deyilir? İbadət deyilir. Bu ibadətin deməli 2 dənə qeydi var. Birinci nədir? Bu şey, yəni Allahın sevdiyi bu şey, hər hansı bir şey ola bəsdir, qəvli olsun, istəyir, əməli olsun, fərq yoxdur. O şeyi ki Allah təala -tə sevir, ondan razıdırsa, bu nədir? İbadətdir. Deməli birinci qeyd nədir? Birinci qeyd odur ki, bu şey Allahı sevimli olmalıdır. Nə is ibadət olduğunu bilmək istəyirsənsə, bax, əgər bu olan şeyi, bu ibadəti Estim, amma belə bu söz. Allah sevir yoxsa sevmir. Deməli bunu Allah Tala ta sevirsə, deməli bunu adlanır. Bu artıq ibadətdir. İkincisi də Allahın qullara buyurduğu bir şey olmalıdır. Sənin, mənim özümüzün çıxartdığımız bir şey ola bilməz. Bu şeyi Allah Tala ta qullarına sevib razı qalıb və həmin qullarına bunu buyurubsa, istər vacib olsun, istər müstəhab olsun, bunu adlanır. Bu ibadət adlanır. Deməli bir şeyin ibadət olması üçün mütləq bu kiid olmalıdır. Allahın sevdiyi Tərəzi qaldığı bir şey olmalıdır. Allahın qulları üçün buyurduğu bir şey olmalıdır. Bu kişiyə varsa bu nədir? İbadətdir. O, bu birinci qayda. İbadətlə bağlı olan birinci qayda. İkinci qayda. İbadətin 2 dənə rüknü var. Birincisi tam bir məhəbbət. İkincisi tam bir zəlililik. Qul Allahı sevərək onun əmr etdiklərini sevərək etməlidir. Həmçinin Allahın qarşısında zəlil olaraq, Allahın qarşısında sına rı bu ibadəti yerinə yetirməlidir. Qafil olaraq yox, fikri orada, burada belə yox. Həm Allahı sevarək, Allahın burduğunu sevarək o ibadəti sevarək etməli, həmçinin Allahın qarşısında zəlil olaraq, Allahın qarşısında alçalaraq, özün sındıraraq bu ibadəti yerinə yetirməlidir. Bu da nə idi? İbadətlər nə idi? Rükünləri. Ki qeydi var, iki rükünü var. Soram gəlir 3-cü qayda. İbadətin 2 dənə şərti var. Hansı şərtlərdir? İxlas və sulh. İxlas və Peyğəmbər sallallahu əleyhi və sallama təbəətçilik. Bir ibadətin qəbul olunması üçün bu 2 şey mütləq lazımdır. İkisindən biri və ya heç biri olmasa bu ibadət Allah tərəfindən qəbul olunmayacaq, kim olursa olsun. Kim olursa olsun. Əgər ixlassız eləyibsə sünnə müvafiq elib, lakin ixtlas yoxdsa Allahutaala ondan bu əməli qəbul eləməyəcək. Və ya ixtlas var, lakin peyğəmbər sallallahu alayhi və sallam sünnəsi müvafiq deyil. Allahutaala bu əməli ondan qəbul eləyən deyil. Və bunun hamısının dəlilləri var, dərslərdə bunları keçmişik. Sonram gəlir 4-cü qayda. Riyayətə saxladınız? 1-ci qayda ibadətin ki qeydi var. Hansı qeydlərdir? Nə də o ki qeyd Allahın razı qaldığı, sevdi qaldığı bir şey olmalıdır. Həmçinin Allah Tala bunu qullarına buyurmalıdır. İkinci dilik ibadətin 2 dənə rüknü var. Nə idi o? Bəli, tam bir məhəbbət və tam bir zəlilik Allahı sevərək o ibadəti sevərək etməəsən. Həmçinin tam bir zəlilik Allah qarşısında zəlil olaraq o ibadəti yerinə yetirməsən, Allahın qarşısında sınaraq, alçalaraq o ibadəti yerinə yetirməsən deyilir. Üçüncü qayda nədir? İbadətin 2 dənə şərti var. Bu qaydalar ikhlas və mütabaə. Mütabaə nə demə? Yenə yəni peygambərə tabe olmaq. 4-cü qayda. İbadətlər bəzi etibarlara görə bir neçə növə bölünür. Flan şeyə görə ibadətin növləri, flan bir şeyə görə ibadətin növləri. Bir neçə etibardan ibadət bir neçə qismlərə bölünür. İndi bir-bir toxunur ona. 1-ci qism. İbadət özünə gəldikdə, yəni zati etibarı ilə özü özlüyündə ibadət İki qismə bölünür. Var fe'li ibadətlər. Var tərki ibadət. Tərki ibadət. Yəni insan bir şeyi tərk eləməklə Allah ibadət edir. O şeyi tərk etməklə bu Allah ibadət etmiş sayılır. Yəni burada onun deməsi ki, şeyx, yəni bir bir müsəlman bilməliyik ibadət təkcə feillərdən ibarət deyil. Məsələn namaz qədirsən, düzdürmü? Oruç tutdunsa, zəkat, sədaqə verdin, həccə getdin, nə bilim valiyə taət elədin. Yəni feillərlə və əməllərlə ibarət deyil. Həmçinin tərk ondan şeylər də var. Ki, onu tərk etsən, sən Allah'a ibadət etmiş sayılırsan. Yəni necə ki Allah təala bizlərə bəzi şeyləri etməyə əmr eləyibsə, eləcə də bəzi şeylərdən çəkinməyi bizlərə əmr eləyib. Çəkinsən, bu artıq tərki ibadətdir. Tərk eləməklə nə isə Allah'a ibadət etmiş sayılırsan. Deməli, əgər hər hansı bir əmr olunan şeylərinin birini etsən, İbadətin bir hissəsi 70 hal ilə qulluğun bir hissəsini eləmisən. Tərk ondan şeyləri də yerdən yetirirsən, kamil bir qulluq eləmisən Allah'a. Başa düşdünüz bu hissəsini? Tərk ibadət nə deməkdir? Yəni ibadət təkcə fəllərdən ibarət deyil. Nə isə tərk eləməklə sən Allah'a ibadət edirsən. İndi onu danışacaq şeyx burda. Və tərk deyəndə də hər tərk etdiyin şeyə görə də savab qazanmırsan. Burada mühüm bir qeyd var. Burada bəzi istilahlar var ərəbcədə, mən onu deməyəcəm çünki mənasını tam izah eləmək olmaz. Məsələn var tərk vücudi, mövcud olan şey tərk, bir də var tərk-ü adəmi. Olmayan bir şeyi tərk etmə. Onda bu tam belə başa düşülmür, amma mən bunu belə deyək, öz sözümüzdən izah eləyəcəm. Yəni hər tərk ondan şeyə görə insan səb qazanmır. Deyə bilməsən ki, bu bunu tərk elədi. Buna görə ibadət elədi. Səb qazandı. Xeyr. Deməli, əgər insan ağlından çıxsa O unutsa, nə isə tərk etsə, buna görə səbəb qazanmır. Məsəl üçün bu adam oğurluq eləmək istəyir. Gedir oğurluq eləməyə. Yolda bir dostunun qonşunun görüşü söhbət edə başı qarışdı çıxdı getdi. Oğurluq eləmədi, tərk elədi. Bu tərkə görə o o səbəb qazanır yoxsa yox? Deyərək yox, var idi ibadət elənmədi. İbadət səbəbin qazanmadı. Bu şey tərk eləməyi, yəni Allahın qadağan etdiyi şeyi tərk eləmə səbəbi nə oldu? Allah qorxusu? Yox, başı söhbətə qarışdı. Bax, tərk adəmi budur. Olmayan bir şeydən tərk eləmək. Amətərk vücudi nədir? İki şey var orada. Həm ixtlasdan, həm də o şey qəsd edərək tərk edərsə o zaman səab qazanar. Yəni o şey tərk etməkdə bu məqsədi nədir? Allahın razını qazanmaqdır. Hər hansı bir haram günah belədir. Niyə tərk elədi? Allahın razılığını qazanmaq üçün. Həmçinin o şeyi tərk edərkən qəsd edib tərk edib, qəsdlə tərk edib. Və məsəl üçün burada şeyx gətirir. Allah rəsululu sallallahu alayhi və sallam buyurur ki, Ana zəim bir bayt fir rabd el cenne liman tarka el mira wa in kana muhaqqan kim haqli oldugu bir halda mubahiseni terk eliyarsa cennetin bir kenarinda onun evinin olmasina zaminam haqli oldugu halda terk eliyarsa mubahiseni demali ne ucun terk eladi allah ucun neye gore delille de allah ucun eladi onun ucun cennetin olmani demali ihlasli olub ki allah onu cennetle mukafatlandir düzdür sonra mehcin davam edir allah resulullah sallallahu aleyhi ve sellem Bədir həmsinə deyir: Zərafətlə olsa da belə yalan danışmağı tərk edən üçün cənnətin ortasında evin olmağına zaminəm. Görürsən, tərk elədi haramı. Və mükafatı nə oldu? Cənnətin ortasında bir ev qazandı. Deməli, savab qazanması üçün şərt nədir? Beləlikdən tərk etməli və Allah üçün ikhlası şəkildə bunu tərk etməli və yəni, həmin hədisin sonunda deyilir ki, Allah Rəsulu buyurur ki, və həmsinə Kim əxlaqını gözəlləşdirərsə, cənnətin ən hündür uca yerində onun evinin olmasına zaminə. Deməli, burada bəzi əməlləri tərk etdiyi, düzdürmü? Bu tərk etdiyi əməlin üzərində savab olduğuna görə biz deyirik ki, bu insan artıq ibadət edib, bu şeyi tərk etməklə, ibadət olmasaydı bu tərkində o savab qazanmaz, onun mükafatı cənnət və içindəki o evlər olmazdı. Deməli, tərk onLoadan bir şeyin ibadat olması üçün 2 dənə qeyd var. Nədir? 2 şey lazımdır. Yəni xilası şəkildə eləməli də Allah üçün tərk edir. Və həmçinin qəsd olmalıdı. Bəli, mən qəsdən tərk edirəm. Misal olar başqa bir hədis. Nəyi gətirə bilərsən? Tərk edir, savab qazanır. Bir dənə hədis gətir. Belə deyirəm ki, biraz ayəsiz. Sual o yox, hədisdən gətirdim. O qədər elə hədislər var ki, bu nə dedat eləyən. Bəli. 7 sinif insan var ki, qiyamət günündə heç bir kölgə olmadığı halda Allahın kölgəsində kölgələnəcək ən yəni, Allahd axşin kürgəsində. Onlardan biri kimdir? Gözəl, nəslin əcabətli bir qadın bunu zinaya dəvət edir. Bu nə deyir? İnni axafullah. Mən Allahdan qorxuram. Deməli bu günahı qəsdən tərk edir, düzdürmü? Günah olduğunu görə həmin üçün Allah üçün tərk edir. İnni axafullah. Deməli tərk ondan bir şeyin ibadət olması üçün mütləq 2 dənə şey olmalıdır. İxlaslı şəkildə Allahın üzrünü diləyərək eləməlidir və həminin qəsdli olmadı. Qəsdən elə belədən yox. Adam var, məsələn, misal gətirdi. Gedir cinayətə məstidir yolda. Gedir ki, keçin cinayətə sə. Yolda qonşunu görür, söhbətə başı qarışır. Yatdan çıxır, restoran, bar bağlanır, qayıtdı, gəldi. Ağlından çıxdı bu adam səbəb qazandı? Yox, ibadə səbəb qazanmadı. Nə olsun, tərk elədi. Lakin tərk eləməyinə maneə nə oldu? Ağlından çıxması, unutdu, başı söhbətə qarışdı, çıxdı, getdi. Lakin qəsdli şəkildə eləsəydi Allahdan qorxaq, Allahın razın qasaraq eləsəyd bu adam mütləq səhab qazanmış. Deməli, bu da nədir? <coughs> bu tərkdə səab var ibadət etdiyinə görə. Və həmin qardaşlar başqa bir misal, məsəl üçün tərk eləməyə ki, ona səhab qazanmış. Məsələn bir insan bir əməli tərk elir, o tərkində günah qazanmıya da bilər və tərk eləyə đi şəhidə səwab qazanmıya bilər. Nə günah qazanır, nə səwab qazanır. Amma tərk elədi. Yox, məsəl üçün biz də burada şeyx misal gətirir. İnsan xəstəliklərin yaranma səbəbiylə, qorxusundan ki, buna xəstəlik keçər, zinanı tərk eləyir. Və ya narkotik maddələrdən istifadə etməyi tərk edir. Niyə görə? Deyir ki, birdən xəstələnərəm. Pis bir virus keçər, məni həlak olar. Belə bir insan bu şeyi tərk edəsə, zinanı içkini, narkotik maddələri diri ibadət etmiş sayılır. Səhab qazanır, nə də ki günah qazanmır. Lakin riyakarlıqla hər hansı bir əməli tərk eləsə, məsəl üçün tərk eləyik bir falan günahı, desin ki maşallah bu nə ixtlaslı adamdır. İndi təatkər insandır, fran haramını tərk elədi. Biri bu insan günah qazandı. Allah üçün yox, insanların razını qazanmaq üçün İnsanların tərifini qazanmaq üçün haramı tərk etdiyinə görə bu adam günah qazandı. Lakin bu misalda bu günah qazanmır. Bu öz nəfsinə görə qorxub ki, birdən xəstəlik yayılar, mərhub olub gedərəm. Nə səbəb qazandı, nə də ki günah. Deməli, tərk etdin bir şeyə görə səbəb qazanmaq istəyirsənsə, o tərk etdin ibadət olmasını istəyirsənsə iki dənə şey olmalıdır. İxlas, qəsd. Bir də qəsd olmalıdır. Ay, sağ ol. Deməli, diqqətin burada olsun. Danışdıqda soruşacağam. İkinci qism. Dedi ki, ibadət bir neçə etibar baxımından növlərə bölünür, düzdürmü? Dediq, birinci olaraq ibadətin özünə gəldikdə özücə -özü, zati etibaridən iki yerə bölünür. Fəali ibadət, tərki ibadət. Demə tərk eləməkdir de ibadət olar. Nə isə tərk etsənsə haramı tərk etsən Allah qorxusu ilə və ya qəssin olsa deməli sağ qazansan. Gəlir ikinci qism. Yəni <coughs> insanla bağlılığı olmaq baxımından ibadətin növləri. Yəni insanın özü ilə bağlıdır. Bu da nədir? Zahiri ibadətlər, batini ibadətlər. Məsələn, zahiri ibadətlər nədir? İnsanın bədəni ilə etdiyi ibadətlər. Məsəl üçün namaz qılmaq, oruç tutmaq, zəkat vermək, həcc eləmək, cihad eləmək, sədaqə vermək, yaxşılıq əmr eləmək, münkərdən çəkindirmək, valideynlərə itaat etmək, yaxşıqlıq eləmək kiməsə. Bu nədir? Bu insanın bədəni ilə etdiyi bir ibadətdir, düzdürmü? Bir də var batini ibadətlər. Məsələn, qəlbindəki. Bəli, qəlbi ibadəti. Nə ola bilər? Hah, sayın görüm, şeyxlərsiz. Nə dillə? Qalıbdan deyirəm, qəlbin batındadır. <laughs> qəlbi ibadətdir. İxlas, təvəkkül, Allahdan qorxmaq, xuşu, xəşyə, Allaha qayıtmaq, əl-inəb. Bu ibadətlər qəlblə bağlıdır. Allah sənin təvəkkül, Allahı zəhmətləndirmək ki, Allah sevmək qəlbi əməllər, qəlbi ibadətlərdir. İnsan götürsə özü ilə bağlıdır. Var zahiri əməlləri, var batini əməllər. Zahiri bildiyiz, batindəki qəlblə olan əməllərdir. Sorumgarı üçüncü ibadətin hökmü ilə bağlı olan bir məsələ. O etibardan ki, ibadətlər hökmünə görə fərqlənir. Elə ibadətlər var, vacibdir. Elə ibadətlər var, müstəhab, yəni hökm baxımından ibadətlərin növləri. Bu da üçüncü qism. 4-cü qaydanın içində olan üçüncü qism. Məsələn, hökmə bağlı elə ibadətlər vacib ibadətlərdir. Məsəl üçün tərzə namazlar vacibdir. Bəli. Bəli, fərz namazdan qılmaq Ramazan oruzunu tutmaq, Ramazan oruz deyil, Ramazan oruz oruc da çoxdur, müstəhab oruclar da var. Zəkat, ver Zəkat vermək, bir dəfə həcc eləmək, düzdürmü? Bunlar fərzi ibadətlərdir. İndi cihad bəzən fərz olur, bəzən olur. Kiməsə fərzi kiməsə üzərindən düşür. Əlbəttə, bir də var müstəhab ibadətlər. Məsələn, nafilə namazları. Nafilə orucları, nafilə sədaqələr, düzdürmü? Namazda məsəl üçün istiftah duası, başlanğıc başında hər hansı da oxusan müstəhabdır. Və namazda rükudə, sücud, səcdədə o zikirlərdirsən, bir dəfə də artıq deməyin nədir? Müstəhəbdir. Və axırda salamdan qabaq dua elirsən, 4 şeydən Allahı zəngürsən. Müstəhəbdir. Deməli hökm baxımından ibadətlərin iki növü var. Var vacib ibadətlər, var müstəhəb ibadətlər. Bu da 4-cü qaydanın içində olan 3 dənə qism idi. Gəldik 5-ci qayda. İbadət məxluqatın yaranma qayəsidir. Ey Allahın qulu, Allah Teala səni ona ibadət edəsən deyə yaradıb. Başlıca məqsəd budur ibadətdən. Allahın yaratdığı qulları Allah'a ibadət etsinlər deyə, heç kəs ona şərik qoşmasınlar deyə Allahu Teala məxluqatı yaradı və onlara ibadətləri əmr eləyib. Necə ki Allahu Teala buyurur: "Və məxalaktul cinne vəl ins illəliyəbudun." Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Əyləncə üçün nə bilim deyib gülməkdir, deyib cismlə məclisləri oynamaq üçün, nə bilim eş işətdə yaşamaq və ya gündəlik həyatda işə getdi, gəldi. Bunun üçün yaratmayıb. Allahın qullarının yaratmaqda qayəsi nədir? Məxluqatı yaratmaqda bir qayəsi və bir məqsədi var. O da nədir? Qiyas. Allah'a ibadət etmək. Ay sağ ol. Bəli, bu da 5-ci qayda. Gəldik 6-cı qaydaya. İbadətin faydası Allah'a yox, qullar üçündür. Allah sənə bir ibadətə əmr edirsə, o ibadətə möhtac deyən əmr eləyir? Yox. Yadda saxla. Allahutaala bir ibadətə əmr edirsə sənin üçündür. Onun faydası sənə qayıdır. Allaha heç bir faydası qayıtmir ondan. Əgər Allahutaala bir quluna bir ibadətə əmr edirsə, bunun faydası ancaq qula qayıdır. Allah qanidir. Qani adlarının bir də elqani. Allahutaalanın heç kəsə ehtiyacı yoxdur. Nə qula, nə onun ibadətinə Allahın ehtiyacı yoxdur. Allah təala sənin üçün o ibadətləri fərz edir ki, faydasını sən görəsən. Nəzər ki, hədisdə gəlir, qudsı hədisdə. Allah Rəsululu sallallahu alayhi və sallam Rəbbindən rivayet edir. Allahu Taala buyurur ki: Ey Adəm övladı. Və ya ey qullarım. Law anna awvalakum və axirakum. Siz əvvəlcəkiləriniz və sonrakiləriniz, insun və cinnəkum, insanlar və cinlər hamısı Aranızda olan bir təqvalı kişinin qalbi kimi olsa, bu Allahın mülkündən heç bir şey artırmaz. Hamı təqvalı olsa, bütün cinlər və insanlar. Bütün əvvəllər və sonrakılar, hamısı bir kişinin qalbi kimi təqvalı olsalar, bu Allahın mülkünü heç bir şey azalt, artırmaz. Və həmçinin deyirsin, hamınız əvvəlləriniz, sonrakılarınız, insanlar və cinlər ən facir insan kimi olsalar, Yəni bu Allahın mülkündən heç bir şey azad olmaz. Yəni Allahın sənə ehtiyacı yoxdur. Nə qədər itaəti artırsan da Allahın sənə ehtiyacı yoxdur. Nə qədər günahkar olsa da insan Allahın mülkündən bu heç bir şey azad olmaz. Deməli ibadətlər kimə qayıdır faydası? Qulun özünə qayıdır. Allahın ibadətlərə ehtiyacı yoxdur. Bu da neçinci qayda idi? Bu 6-cı qayda idi. Gəldik 7-ci qaydaya. İbadətlər təvqifidir. Nə deməkdir təvqifi? Yəni ki ibadəti əmr edən, buyuran Allahutaalədir. Kitab və sünnətdə ibadət necə gəlibsə, o cürdə yerinə yetirəcəksən. İbadətlər təvqifidir. Allahutaala o ibadəti əmr edən Allahdır. O dini bizə əmr eləyən Allahdır, itayətə əmr eləyən Allahdır. Qullar üçün ibadəti əmr edən kimdir? Buyuran kimdir? Allah da tövqifidir. Allahu Taala nəzə deyibsə, o cürdə də yerinə yetirilməlidir. Bu da 7-ci qaydadır. Necə ki Allahu Taala öz kitabında buyurur, o kəslər ki, özlərindən ibadət çıxarddılar və insanlara bunu əmr ediblər. Allahu Taala onları şiddətli bir şəkildə qınayır. Və buyurur ki, "Əmlahu müşarakə u şər'a uləhum minəddin ma lam ya'dam bih Allah." Məgər onların Allahın əmr etməli bir şeyi özlərindən bir şəriət edən şəriklərimi vardır. Allah Tala əmr eləməyib, icazə verməyib, özlərindən bir şəriət qanunları çıxardılar ortaya. Deyir bunu çıxardan şəriklərimi var. Xeyr, Allahdan başqa heç kəs necə şəriət eləyə bilməz. Əmr elə bilməz, onun dindən hesab eləyə bilməz. Din olaraq Allah Tala buyurur ancaq, başqası bunu edə bilməz. İndi yani Allah Tala qınayır onları. O kəssələr öz gözlərindən şəriət qanunları çıxarddılar. Allahın icazə vermədiyi bir halda, buyurmadığı bir halda özlərindən şəriət çıxanlar, çıxardan şəriklərimi var. Allah təala müştrik qınır. Özlərinin ibadət şərhiyə çıxardanları qınır. Bu ayə həm də bidət əhlinə aiddir. Alimlər bidət əhli deyəndə siz kimsiz ki, özünüzdən ibadətlər çıxardırsınız? Məgər Allah təala bu ibadəti əmr elib? Məgər peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində bu ibadət varmı ki, özünüzdən bu ibadətləri ixtira edirsiniz? Çox təhlükəli bir ayədir. Hər bir kəs bu ayələr üzərində düşünüb fikirləşsin. Ona görə heç bir kəs, heç kəs Hər hansı bir şey ibadətimin haqqına malik deyil. Bu haqq anca Allahın haqqıdır. Və kimsə etiqad eləsə ki, kiminsə ibadət etməyə haqqı var, nə isə bunlara buyurma haqqı var, dindən isə hesab etmə haqqı var, o kəz Allahcəri qoşmuşdur. Və özə etiqad eləsə ki, mənim haqqım var, nə isə dindən edim, insanlar nə isə buyurum, şəriətdən hesab edim, Allaha nisbət edim, bu insan da özünü Allaha şərik qoşmuşdur, həsub. Allah bu şeydən qorusun. Gəldi 8-ci qaydaya. Hidayət ibadətlərə yönəltmək, hidayət etmək Allah tərəfindən bir nemətdir. Bizim qazandığımız bir şey deyil. Sənin oxumağınla, zəkandan, bacarığınla əldə etmədiyin bir şeydir. İbadətlərə müvəffəq eləyən kimdir? Allahdır. Allah tərəfindən vallahi bizə verilmiş bir nemətdir. Əgər hər hansı bir qol, hər hansı bir ibadətdə müvəffəq olubsa, Allah həmd eləsin. Allah şükür eləsin ki, Allahu Teala onu müvaffiq elib hidayətə. Bu nemətdir, bu itayətə hidayət edib. Deməli, taatləərə hidayət edən kimdir? Allahdır. İbadətlərə hidayət edə, müvaffiq elən kimdir? Allahdır. Allahdan bizə bir lütfdür, bir nemətdir. Və Allah Subhanahu taalaizə ki, hidayət-i təvfiq, yəni müvəffəqiyyət hidayətini Allahın əlində olduğu kimi, həmçinin irşad, yönəltmək hidayəti də Allahın müvəffəqiyyətiylədir. Bizdə olan hansı hidayət növüdür? Bilirsən, hidayətin 2 dən növü var, düzdürmü? Var irşad hidayəti yönəltmək, bəyan etmək hidayəti. Bir də var müvəffəqiyyət. Müvəffəqiyyət hidayəti Allahın əlindədir. Allahu Teala kimə sə hidayət verəcək? Kiməsə sə itayəti yönəldəcək. Lakin o birinci qism var, ya yönəltmək, irşad etmək. Bu qulların da qulların bunu bacarır. Lakin yenə Allah təala müvəffəq etməsə sən kiməsə hidayətə təvəbət elə bilməsen ibadət edərsən təvəbət elə bilməsen ona görə Allah təala bu iki hidayəti də cəm edərək kitabında buyurur ki Vallahu yad'u ila daris salam salamatçılıq diyarı yani cənnətə çağıran Allahdır və yahdi men yesha ila siratil mustaqim və istədiyini də siratil mustaqim yoluna hidayət edəndir. Görürsən həm yönəltmək hidayəti həm müvəffiq etdirə hidayətini Allah təala sahibdir malik lakin əgər qullara baxsa, yəni qullarla Allah arasındakı hidayətin növünə baxsaq, bəli, qullar yönəltmək hidayətini bacarırlar. Kiməsə sən yönəldə bilərsən salih bir əməllə, itayətə, ibadətlərə, lakin hidayət vermək sənin əlindədir. Xeyr, artıq müvəffəqiyyət hidayəti kimin əlindədir? Bu artıq Allahın əlindədir. Hətta birinci də Allah təala səni müvəffəq eləməsə kiməsə haqqı çatdıra bilməzsən, haqqı ona dəvət eləyə bilməzsən. Dedi ki, Allah Taala istədiyini hidayətə yönəldir, itaayətə yönəldir. Allah onu müvaffiq edir yaxşı əməllərə. Necə ki öz kitabında buyurubdur, Allah tərəfindən bir nemətdir. Ya munnun aleyk an eslemi. Onlar sənə müsəlman olmaqlarını minnət qoyurlar. Gör Allah Taala nədir onlara? Deyir, onlar sənə İslamı qəbul etdiklərinə görə, müsəlman olduqlarına görə minnət qoyurlar. Qul la tamunu alay islamikum. Onlara de ki, müsəlman olmağınızı mənim, mənə minnət qoymayın əksinə Bəllallahu yəmunnu alaykum an hadaqum lil-iman in kuntum sadiqin Əksinə, əgər doğru danışanlardansınızsa bilin ki, hid imana hidayət etmək də Allahutaala sizlərə bir minnət qoyub. Sən kimə minnət qoysan ki, mən müsəlman olmuşam? Əksinə, Allah minnət qoyur ki, səni imana hidayət edib, səni imanına müvafiq eləyib. Deməli bu işlər hamısı Allahın əlindədir. Allah tərəfindən bizlərə bir lütfdür. Və cənnət əhli də qiyamət günü cənnətə girdikləri zaman deyəcəklər ki: "Qalul hamdulillahillazi hadana lihaza." Bizi buna hidayət edən Allah həm də olsun. Bizi cənnətə salan Allah həm də olsun. Bunu müvəffəq edən Allah həm də olsun. "Vemakunnal li nehdiya lawla an hadanallah." Allah bizə hidayət etməsəydi biz hidayət üzərində ola bilməzdik. Gördün? Bu hidayət nemətini kimə nisbət eləmək lazımdır? Allaha. Allah illə Allah istəməzsə heç kəs hidayətə hidayətə çata bilməz. Heç kəs itayətə, xeyrlə məmlərə müvəffəq ola bilməz. Bu gün bizim bu dəstə oturmağımız Allahın böyük bir müvəffəqiyyətidir. Nə qədər insan nə vaxt deyir, mən də gədimək istəyirəm, mən də gedərəm, əlimdədir insana istədim vaxt gələ bilərəm. Boş söhbətdə istədim vaxt gələ bilməzsən. Allah müvəffəq eləməsə gedə bilməzsən. Və ya namazlara gəlməsə cəmiatna, mən də gedərəm, inşallah gedəcəm. Bir də elə deyil. Allah müvaffiq etməse gələ bilməz. Deməli bütün xeyrlərə hidayət edən kimdir? Allah. Bu nemət kimin əlindədir? Allahın, Allahdan bizə olan bir lütfdür. Gəldik 9-cu qaydaya. İbadətlərə görə mükafatlandırılmaq Allah tərəfindən bir lütfdür, bir fəzilətdir. Heç va fikirləşməyin ki, hər hansı bir salih əməlin müqabilində Allah Tala səni mükafatlandırır. Biz ona zətn layiq deyilik. O qədər nemətlər var ki, Allahın bizə verdiyi. O nemətlərin sən qarşılığını verə bilərsən? Göz neməti qarşını verə bilərsən. Nə qədər də Allah ibadət eləsə, o nemətin qarşılığını verə bilməzsən. Nə qədər salih əməlin olsa da, o nemətin qarşısını verə bilməzsən. Nəfəs almaq neməti, neməti. Rahat nəfəsə ab-nəfəs verə bilirsən. Nə qədər ibadət eləsən də, qardaş, onun qarşılığını verə bilməzsən. Gəzirsən, tutursan, nə ilənsə, ələnlə tutursa, bu nemətlərin qarşını qardaş heç vaxt verə bilməzsən. Onu heç kim fikirləşməsin ki, etdi Salih əməllərin müqabilində Allahın borcudur məni mükafatlandırmaq. Əsla. Heç kəs bunu fikirləşməsin. Allahu Taala'nın bizə olan bir lütfüdür. Şeyx burada demək istəyir ki, yəni əhlüsünnən qaydəsi budur ki, yəni heç kim deməsən ki, mənim etdiyim əməlin müqabilində Allahın borcudur məni mükafatlandırmaq. Xeyr. Allah özü özünə vacib edib səni mükafatlandırmaq. Sən Allahı bunu vacib edə bilməzsən. Bu Allah tərəfindən bizə olan bir lütfdür, bir nemətdir. Lakin özü özünə bunu vacib edib Allah Tala vəd edib salih əməl salih əməl edənləri mükafatlandırmaqı, sərbədənləri mükafatlandırmaqı, düzüm itaat edənləri mükafatlandırmaqı özü öz nəfsinə vacib edib. Bir qul Allahı bunu vacib edə bilməz. Şeyxlikindəki bəzi belə dəhri deyillər. Bunu nəyə bənzədirlər? Onlar deyir axı məsələ Muxtəziliələr deyirlər ki, Allahın borcudur məni mükafatlandırması. Nə adam ki, mən salih əməl eləyirəm, Allah məni mükafatlandırmalı. Ondan halidir nə bənzər. Bir nəfər işçi götürür. İşçiyə iş verir. İşləyirsə iş sahibidir, iş verib işləyir. İş qutarandan i̇ş sonra işçinin haqqını gətirib verir, düzdür? Bu işçinin haqqıdır, düzdürmü? Sahibi üzərində işin sahibində bir borcdur, verməlidir. O müdir, o iş sahibi gətirdisək, ala bu 100 manatı da məndən səndən bir hörmət olsun. O xison götürər, nə deyər? Ha de deyə, gör sənin borcun da onu mənə verməyə. Mənə minnət qoyma, düzdür? Yəni bunların sözünə görə sırı ki, Allahu Taala borcu var qulu mükafatlandırsan, hə, gəl eliyibsə. Yəni işlə əməli bir eliyiblər. Xeyr. Heç kəs Allahın üzərinə bir şey borc qoya bilməz. Qullar ona layiq değillər. Haqqı ilə o Allah heç kəs Allahı batil elmir. Hər hansı bir nemətin haqqını verə bilmiriksə, qardaş. Heç kəs yə bilmə ki, mənim etdim bir salih əməlinin müqabilində Allah Taala mütləq məni mükafatlandırmalıdır. Bu Allahın üzərinə bir haqqdır. Xeyr. O hakka Allah özü öz nəfsinə qoyub. Sən qoymamısan, mən qoymamışam. Başa düşdünüz qardaşlar? O, bu mühüm qayda da əhlüssünnəni bidətdən fərqləndirən bir qaydadır. Deməli ibadətlərə görə mükafatlandırmaq Allah tərəfindən bizə olan bir lütfdür. Heç deməsin ki, Allahın borcudur məni mükafatlandırmaq. Etdim salih əmələ görə. Xeyr. Bu da neçinci qayda idi? 9-cu qayda. Gəldik 10-cu qaydaya. İbadətlər fərqlidir. Biri digərindən üstündür. Yəni bütün ibadətlər eyni deyil. Bəli, bütün ibadətlər Allahı sevimlidir. Şək yox. İbadətse dedi ki, Allahı sevimlidir. Allah buyurub sevim diyənə bunu bizə ya vacib ya da müstəhab edib. Lakin elə ibadətlər var ki, qardaşlar, biri digərindən üstündür. Hardan seçirsən bunu? 3 dənə şey var o çeşə digəriləşə bir ibadətdən digər ibadətdən üstündür. Baxmayaraq ki hamsı Allahı sevimlidir. Lakin eləsi var, o bir ibadətdən Allahı daha çox sevimlidir. Birincisi dedi ki, məhəbbət. Allahın o ibadəti daha çox sevməsi. Hər ikisi ibadətdir, lakin bu ibadəti Allah daha çox sevir. Hansı ibadəti Allah təala daha çox sevirsə, deməli onun üzərinə savab da daha çox olacaq. Deməli bir ibadətin daha fəzliyyətli olmasının qaydası nədir? Hardan bilirik bu nədə, nədədir? Birinci məhəbbət. Allah ilə ibadəti daha çox sevməsi. Onda bilərsən ki, bu ibadət o bilisindən üstündür, fəzliyyətlidir. Dedi ki, bu üç şeyə görə. Birinci dedi məhəbbət. Necə ki Allahutaala buyurur, daha doğrusu, Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinin birində buyurur ki, "Allahı ən sevimli namaz Davudun namazıdır və ən sevimli oruc Davudun orucudur." Bütün namazın növləri Allahı sevimlidir. Lakin elə namaz növləri var ki, namaz olaraq o Allah'a daha sevimlidir. Həmişə oruç ibadət də Allahı sevimlidir, lakin elə oruc var ki, biri digərindən sevimlidir. Məsələn Davud əleyhissalamın orucu Allahı daha sevimlidir. Çünki burda nafilə ibadətlərdən gedir, ha, fərzlərdən söhbət getmir. Davud əleyhissalam burada namazı deyəndə gecə namazı. Gecənin bir hissəsini yatıb bir hissəsini ibadət eləyərdi. Həmişə orucu bir gündən bir tutar. Yəni ən həvsləli orucçulardan bir gündən bir tutmaq. Birinci dördüncü gün orucu Allaha sevimlidir. Onun son dördü 15 Allaha sevimlidir. Sübhanallah. Günə sübhanrazın yerə Allah. Gələcək, oşə gələcək. Ay Allah. Misallardan bilid. Və yaxın götürəyim dedi ki, namazın özü elə namazlar var görsən, biri digərini Allaha daha çox sevimlidir. Keçə namazı, yəni nafilə ibadətlər ibadətlərində ən sevimli ibadətlərdən biridir. Allah rəsululu Səfərdə nə süpün sünnətindəki gecə vitri tərk etməzdir. Yoxsa gecə qıldığın namaz vitrdir. Tərk etməzdir. Çünki Allah Allah'a daha çox sevimli olan ibadətlərdən biridir. Həmçinin bax hədisdə gəlir ki, Ayşə namazın hədisində Buxari musolla keçir. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, Allahı ən sevimli əməl, ən sevimli ibadət az olsa da davamlı olan ibadətdir. Deməli az Lakin davamlı olarsa bu ibadət Allah üçün daha sevimlidir. Görsən ibadətlər biri digərindən fərqlənir. Adam var. 10 gündən bir durur vit namaz qılır. Qalanda da 11 üç qədır maşallah. 5 gündən 3 gündən biri qıldı. Amma bu bir şey 3 qılır, amma hər gün qılır. Deməli bir ibadətin bax burda Allaha sevimli olmasının səbəbi nədir? Orda olan bir vəsfdir. Nədir? Davamlı olması. Az olsa da davamlılıqdır. Gördün? Deməli bir ibadətin digərindən üstün olma səbəblərindən biri nədir? Davamlılığı olmasıdır. Ona görə Allah Taala onu üstün edib. Həmişə məhəbbət görsən, Allah Taala bir ibadəti digərindən daha çox sevdiyi üçün o ibadət daha əfzəl ibadətdir o biri ibadətə baxanda. Sonra gəldi ikincisi. Hardan bilirsən ki, bir ibadət digərindən üstündür? Birinci dedik nədir? Məhəbbət. Ötüni ibadət Allahı sevirmi, laik elibadət var ki, onu Allah Taala daha çox sevir, düzdürmü? Nusuzlarda gəlib misal üçün. Həmizə ikinci şeyə görə, nəyə görə deyirik ki, bir ibadət o birsəndən üstündür? Dedi, ikincisi, o şeydə əmr və tələb var. Əmr və tələb var. O ibadət ki, orada əmr və tələb əmr və tələblə gəlirsə, orada ciddiyyət varsa, təkid varsa, bil ki, bu ibadət digərindən əfsel üstündür. Misal üçün peyğəmbər sallallahu alayhi və sallam Qutsad Serapindən rivayet edir. Allahutaala buyurur ki: "Mənə taqarrube ve ma taqarrab 'abdi ilayye bi şey'in uhabbu ilayye mimma iftaratuhu alayh." Qulum, sevdiğim şeylər çərçivəsində fərz ibadəti kimi sevimli bir şeylə mənə yaxınlaşa bilməz. Görürsən, fərz burda təkid var. Allahı niyə sevilmir? Çünki fərz ibadətdir. Orda tələb var. Orda əmr var. Deməli, fərz ibadətləri Allah'a daha sevilməli ibadətlərdir. Həm üçüncü üçüncü şey nəyə görə bir ibadət digərindən üstündür? Üçüncüsü də o ibadət ki, orada savab daha çox var. Məsələn, Nusursada gəlir ki, bu ibadətə görə falan qədər savab var. Bil ki, bu ibadət digər ibadətdən üstündür. Orada savabın mükafatının çox olduğuna görə. Beləcə əziz qardaşlar, Allahdan istəyirəm ki, Allah Taala bizi xeyrə müvəffəq eləsin. Doğru və düzgün şəkildə Allah'a ibadət edən qullardan üçün İxlasla sünnəyə uyğun şəkildə Peyğəmbər sallallahu əleyhi və səlləm təbi olaraq Allah təala bizə xeyirlərə itaatdə müvəffəq eləsin. Naqisliklərimizi bizə bağışlasın, əf eləsin. Subhanak Allahumma wa bihamdik, əşhədu an la ilaha illa entə, əstəğfirukə və ətub ilayk.